Futbola həvəsim əksəriyyət kimi uşaqlı dövrlərindən başlayıb. Hətta yadımdadır ki, uşaq vaxtı evdən xəbərsiz. Qardaşımın sayəsində Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionuna gəlib, orada məşq keçirdik. Lakin bir müddət sonra evdəkilərin xəbər tutması ilə hamının bir istəyi var ailədə, övladım oxumalıdır niyyəti ilə. Mən də futbolu buraxmalı oldum. Lakin bu həvəs məndə daim oldu. Mən futbolu öz içimdə, öz qəlbimdə daim yaşatdım. Həvəskar olaraq, yəni uşaqlarla bir yerdə, küçələrdə, şəhər stadionlarında oynamağa başladıq. Və demək olar ki, 10 ildən çoxdur ki, futbol oynayırıq. Yəni, əlimizdən gəldiyi qədər, bacardığımız qədər, bildiyimiz qədər bunu etməyə çalışırıq. Futbolda həvəsim o vaxtı bizim dövrdə ən məşhur klublardan bir də Real Madrid komandası idi. Yəni, belə deyək, düzdür, mən Real Madrid tanıyanda hələ Galacticos qurulmamışdı. Lakin mənim də hər bir insanın kumiri kimi, mənim də bir kumirim var. O da Zinəddin Zidanda onun oyuna baxıb nəsə götürməyə çalışmışam. Alfa klubuna gəlməyim indiyə kimi yadımdadır. Demək, indiki Alfa klubunun oyuncuları ilə bir oyunda rastlaşdıq. 2 və 3 səhv eləmirəmsə, yoldaşlıq oyunu keçirəndən sonra bizim komanda rəhbəri Ələsgərov Nicatdan mənə təşrif gəldi. İndiyə kimi yadımdadır, yəni bu bir, belə deyək, niyyətimiz hansı bir çempionata qoşulmaq bir kafedə baş verdi. Yəni bir oturub bir yerdə məsləhətləşib, bir çempionata qoşularaq, nəsə bir nəticə əldə eləmək barəsində fikirləşdik. Və şükür Allah, heç bir peşmançılıq da yoxdur. Hər gün komandaya da, yəni komandanın uşaqları ilə fəxr edirəm. Daim uğur qazanacağımıza ümid edirəm. Sidq ürəkdən inanıram bunlara. Alfa komandası mənim həyatıma olan tövbəsi bundan ibarətdir ki, futbol həvəskar olaraq da olsa nəsə bir rəng qatmağı bacardı həyatıma. Üstəlik də həmin o komandada tanıdığım uşaqlar o qədər mehribandır ki, yəni o qədər isti münasibət vardır ki, komandada yəni başqa bir problemin yaranmasına məhəl belə qoymurlar. Problem yaransa daim dərhal o çözülür, həll olunur və stadionda onların heç biri yada salınmır. Və buna görə də mən uşaqların hamısının xətrini çox istəyirəm, hamısından da fəxr edirəm. Ona görə də bu səbəbdən də Alfaya daim güvənirəm. Ən yadda qalan oyun deyəndə Alfanın heyətində oynadığımız bütün oyunlar yadda qalandı. Çünki bizim komandada əsas güc bizim əzmkarlığımızdır, bizim sona qədər döyüşməyimizdir. Ola bilər fərdi olaraq hansısa komandanın oyuncusu mənim kimi bir neçə yoldaşından üstün və yaxud daha yaxşı oyun göstərə bilər. Amma biz komanda şəklində komandayıq. Futbol da bir komanda oyunu olduğuna görə biz uğur qazanacağımıza daim inanırıq. Debütant kimi keçən il 40 komanda içində 4-cü yerə çıxdıq. Ən yadda qalan oyun orucluq ərəfəsi idi Ramazan ayında. Biz Kofimofi ilə səhv eləməmsə 16-da 1 ya da 8-də 1 final oynayacaqdıq. Təşkilatçı Nurlanan xahiş elədik, yəni bizim imkan daxilində vaxtımızı daha geç sahada salsın ki, biz də yəni çətinlik yaranmasın, da çox sağ olsun, əlinə gələn qədər köməkli elədi. O oyunu biz 6-0 hesabı ilə qalib gəlmişdik və komandada hər bir oyuncu oruc idi. Mən ona yəni daha da ürəyim fərəhlənir ki, oruc ola-ola biz 60-50 dəqiqənin 50-sində yəni dayanmadıq bir-birimizə köməkli şəkildə. Şükür Allahın izni ilə də oyunu udduq və mərhələni də keçdik. Və digər bir oyunda qeyd elədiyim kimi bütün oyunlar məndə yadda qalandı. Asimlə oyun. Asimlə ikinci oyunumuz vardı ki, biz oyuna çox yaxşı hazırlaşmışdıq. Birinci oyun 4-2 gözlənilmədən məğlubiyyətimiz olsa da, ikinci oyunda çox əzmkar və düzgün oynadıq. 2-0 hesabı ilə udmağımıza baxmayaraq, son dəqiqələrdə, son saniyələrdə belə deyək, biz bir top buraxdıq və bir topun sayəsində finala çıxan Asim oldu. Və Asim və həmin o gün biz finala vəsiqə qazana bilmədik. Heyf, yəni heyf istəməyə dəyməz, yəni bu bir qismətdir. İnşallah gələn oyunlarımıza baxacaq. Və mən Alfa komandasına güvənirəm, bir Alfanın oyuncusu olaraq. Mənə olan ümidləri doğrultmağa çalışacağım. Həmçinin də bütün oyuncularımıza güvənirəm. Ona görə də MFT bu il bizi gözləyən. İnşallah Allahın izni ilə biz bu il çempion olacaq.